Hədislərdə var, deyir, qiyamətin günündə, cəhənnəmin içində namaz qılan da var, Quran oxuyan da var, mücahid də var, infaq eləyən ki, ehsan eləyir. Onlar da var, hətta şəhid də var. Deyir, ilahi, mən şəhadətə çatdım. Canım var idi qurban verdim. Deyir, qatəltu fikə. İlahi, mən sənə görə bu işləri gördüm. Cavab gəlir, kəzəbtə, yalan deyirsən. Lakinnəkə qatəltə liyuqal cəriun. Sən getdin, müqatilə elədin, sənə deyələr cürətlidir, qorxmazdır. Şəhid oldun, onu da dedilər sənə. Fəqət qilə zalik. Onu istəmirdin, onu da dedilər. Sümmə umirə bihi. Allahın əmri gəlir, ta ki onu üzü üstə atın cəhənnəmə. Buna deyirlər riya.